Mirşahin Ağayev, yığışdırın bu düşük boşboğazlığım. Ölkəz xəbər verir ki, Real TV-nin baş direktoru Mirşahin Ağayev sosial şəbəkə hesabında yazıb. Biləndə, bilməyəndə, başı çıxanda, çıxmayanda bir insanı gözümüzün qabağında mənəvi terrora məruz qoymaqdadır. Hamısı cəsarətli çıxıb. Belə həssassınızsa, dəyər qədri bilənsinizsə, hər gün milləti təhqir edən antigigiyenik Sevinç Osman qızı, Tural Sadiqli, Qənimət Zahid, Məhəmməd Mirzəli, soyadını unutduğum Qabil, Manaf və s. kimi əsl ictimai məzəmmətə, linçə layiq olan zirzibil topasının üzərinə gedin. Niyə susurdunuz? Niyə susursuz? Cəsarətiniz varsa onlarla vuruşun, onları linç edin. Bu zirzibil TV'lərin xalqımızı hər gün təhqir etməsinə susan dırnaqçı ziyalılar. Özünüzü dırnaq içindən çıxarın. O yazı qızla rahat buraxın. Yığışdırın bu düşük boşboğazlığı. Xatırladaq ki, Kanal S-in aparıcısı Nigar Fərhadın efirdə işlətdiyi "Mənim oğlum olsa mən ona atası olmayan qızı ala bilmərəm" fikri ciddi müzakirələrə səbəb olub və sözün bitdiyi an verilişi bağlanıb.